Hər kəsə salam. Bu gün sizə Oriflame-in 13-cü kataloqundan olan son sifarişlərimi təqdim edəcəm. Bildiyiniz kimi kremlər endirimdir. Kataloqun son səhifəsində 2 manat 80 qəpiyə idi. Essential məhsulları endirimdir. Bu üz kremidir, 75 ml gündüz kremi. 4 manat 80 qəpiyə idi. Səhv eləmirəmsə, qəpiyə səhv eləyə bilərəm. Yadımda deyil. Discover-in duş gelləri ikisini götürdüyü də kampaniya idi. Hər biri 3 manata gəlirdi. Divine 37 manat idi. Bu ətir isə outletdə idi. Qiyməti yadımda deyil. 50 millidir. Tualet suyudur. Güllü, gözəl ətir var. Bu kataloqun, yəni 13-cü kataloqun rekord satışı Miss Jordani oldu. Haradasa 13 sifarişim vardı mənim və birini də təbii ki özümə götürdüm. Çox gözəl ətri var. Kataloq qiyməti də 23 manat idi. Kataloqun bağlanmağına hələ haradasa 3 gün var. Kim istəyirsə əgər qeydiyyatı olanlar fürsətdən istifadə edin, 23% indiriminiz var. Qeydiyyatı olmayan xanımlar, videonun aşağısında mənə də yaza bilərsiniz və yaxud yaxınlarınızdan kimsə varsa, işləyən məsləhətçilər varsa, bu şansı əldən verməyin. Çox gözəl ətirdir, qalıcıdır və normal qiyməti həmişə 30-35 manat arasında gəlirdi. Bu kataloqda çox gözəl indirimdədir. Bu qədər xanımlar, gələn kataloqumuz bazar günü inşallah məsləhətlə bilir ki, bir gün əvvəl açılır. Burada birinci gündür. Belə bir kataloqdır. Kataloqa baxmaq istəyənlər mənim kanalımda yerləşdirmişəm bir neçə gün əvvəl. Kataloqun videosunu oradan da baxa bilərsiniz. Hansı məhsullar indirimdədir. Bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.